Əhəd xanım bildiyiniz kimi Ucardan küçədən tapıb gətirmişdi. Yəni bizim komandamız gedmişlər, yazdıqlar əziyyət çəkib, zülümlər çəkə-çəkə onu gətirmişlər bura, burada da yerləşdirmişdik. Və Məlahət xanım, nə Məlahət xanım? Yerə qoyduq, yeri yandırdı, göyə qoyduq, göyü yandırdı. Vallahi billahi, Allahım and olsun, inanın, təsəvvür edin ki, bu qədər yaxşıya doğru proqramının əməkdaşları, komandası gecə, gündüz bu adamın Sibirna qulluğunda durdular. Yarmadıq, görürsünüz, həqiqi deyirəm. Vallahi billahi, əsəbimdən bilmirəm neyinim də. Bu xanım gəldi bizim verilişimizə. Biz bunu Kəpəz qospitalına yönəltdik. Gecə də orada qaldı. Həkimlər orada bir şov yaratdı ki, gəl görəsən, bütün Kəpəzin işçiləri, həkimləri, səhər personal ayaq üstə qaldı zəhərə qədər. Elə oldu ki, biz bunu oradan götürdük, otelə yerləşdirdik. Oteldə bunun üçün gözəl xüsusi baxıcı tutduq. Allahıma and olsun. Gündəlik otel, yemək, içmək, baxıcısı, hər şeyi təmin olundu. Allah şahiddir. Buradan üzümü tuturam. O TikTok-da köməklik eləmək istəyirəm. Kart göndərin demək istəyənlərə. Elə hamısı TikTok-da da yoxa çıxdı. Siz bilirsiniz nədir TikTok-da bəzi insanlar. Humanizm dərsi keçirsiniz, əxlaqdan danışırsınız, insanpərvərlikdən danışırsınız. Amma lazım gələndə hamınız itirsiniz. Televiziyadır. Amma TikTok bugün var, siz varsınız. Sağ olsun bizim dostlarımız. Onlar bizə kömək əllərini uzatdılar. Bu xanımı biz oteldə yerləşdirdik. Təbii ki, bunlar təmənnasız olmayıb. Hətta baxıcının belə ödənişi olub. Amma yenə də Məlahət xanımın zövqünü oxşaya bilmədik. Çox təəssüf. Demək olar ki, küçə bizim oteldən də, Kəpəz qospitalından da yaxşı gəlir. Deyir ki, belə bir deyim var, ürəyim partner deməsəm. Deyir, qaraçı qızının başına sac əbbəyi düşür. Bir gün qarası qızın alırlar, aparırlar, arvad edir bir padişah özünə. Var dövlət içində yaşadır. Görür ki, bu qaraçı qızı baxır, görür ki, qulluqçu deyirsən var, var deyirsən var, dövlət deyirsən var, hər şey var. Amma neynim, pay yığmaq lazımdır axı dilənçi, bu əl örgəşib dilənçilik eləməyə. Axırda gedir bir küpə qızılı ora qoyur, bir üzü bura qoyur, bir üzü bura qoyur, gedir deyir, sən Allah xatirinə ver, bu əlinə götürür, bu əlinə qoyur. Bu əlinə götürür, bu əlinə qoyur, bu əlinə götürür, bu əlinə qoyur, bu əlinə qoyur. Deməli, qaraçı qızın üzüsü apar, şah oğlu, şah abbası, arvad elə, yenə də hələ həmən şeydir. Bilirsiniz, insan alışdığı mühitdən gec ayrılır. Ona görə də bu xan, Məlahət xanıma da o küçə həyatı daha maraqlıdır. Mən bilmirəm, inanın, o nə etmək istəyir, mən hələ özüm psixologam, başa düşə bilmirəm, bunu siz də deyəcəksiniz inşallah. Şənbə günü əməkdaşlarımız Ucara yollandı. Ucar cəmatı bu xanımın əlindən dad elədi, fəryad elədi. Amandır, didari yamandır, qoyma gəldim, Allah rəhmət eləsin. Təsəvvür edin, o cür biz şərait yaratdıq buna. Özünüz də gördünüz. Bax, maşın apardı, maşın gətirdi. Hər bir şey elədik. Amma gedib polisi bizdən şikayət edin. Bu da bizim çox sağ olumuz. Eybi yoxdur. Sizə bir söz deyim. Heç vaxt onsuz da bu günləri pislərin meydanıdır. Pislər oynayır. Qəşəng oynayır. Amma yaxşıların başına qapazı vıra-vıra, onu qəddarlaşdırırıq. Biz Məlahət xanımın oğlanlarını da tapdıq. Biri Xarkovda yaşayır. Təəssüf olsun ki, o bura gələ bilmir. Anası haqqında heç yaxşı şeylər danışmadı. İkinci oğlu ilə biz əlaqə saxladıq. Məlum oldu ki, o oğlunun heç bir fiziki məhdudiyyəti yoxdur.
Və böyük məmnuniyyətlə dedi ki, bugün mən işləyəm, sabah anamı gətirərəm, yanıma saxlayaram. Amma təəssüflər olsun ki, Məlahət xanım oğlunun da yanına getmək istəmədi. Biz bir sosial verilişik, biz bir layihəyik, böyük bir komandayıq. Bizim dərdimiz çox, sərimiz çox, bizə Azərbaycanın bütün bölgələrində müraciət edirlər. Təsəvvür edin, and olsun Allahın birliyinə. Bu xanıma yardım məqsədinə cəmisi bir adam 20 manat pul göndərmişdi. Onu da özünə verdik. Yəni, biz burada heç kim üçün heç nə yığılmır. Heç bir, əgər özümüzün büdcəmiz varsa, eləyirik. Yoxsa eləmirik. Nəyimiz var, ona qaniyik. Nəyə gücümüz çatırsa, ona qaniyik. Biz kimdənsə pul alıb, kiməsə yedizirək, kiməsə pul alıb, niyə? Biz o işlərə baxmırıq. Allaha qurban olub ki, o haram çörək bizə qismət olmadı. O xanımı heç nə, necə deyim, ürəyicə deyil. Bu nə olmaq istəyir, nə inəmək istəyir? Biz o... İlham bəy, məni topa tuturdu zaman. Mən deyəndə ki, insanın öz-özünə edir. Bir saniyə üzr istəyirəm, bircə saniyə. Bilirəm, bilirəm. Üzürlü hesab edir. Biz sosial layihəyik. Televiziya verilişiyik. Bizim gücümüz, imkanımız, missiyamız nə isə işıqlandırmaqdan ibarətdir. Mən buradan üzümü tuturam əmək və əhalinin Sosial Müdafiə Nazirliyinə, Ucar rayonunun aidiyyatı orqanlarına. Biz çəkdik, göstərdik, işıqlandırdıq. Zəhmət olmasa bu xanımın işi ilə məşğul olun. Bu belə də olmalıdır. Çünki biz nə, mən başa düşürəm, xanım çətin adamdır. İnanın ki, o xanım bugün öz istəyinə Ucara getdi. O gedib, bizdən də şikayət edəcək. Çünki o Ucar rayonunda adam qalmayıb ki, ondan şikayət eləməsin. Şərləməsin yalandan. Mən ona görə də burada o Ucar rayonundan biz gətirdik. Mən buradan müraciət edin Ucarda. Nə oldu? Bir nəfər adam olmadı, bir qohum ağrəbi olmadı. Gəlin açıq deyəkdir. Ucar rayonda rayon yeridir. Hamının mal damı var, su damı var, o birisi var, bu birisi var. Bir dənə otaq eləyərdilər ki, deməli, bir adam hamı üçün pis ola bilməz. Hamı bir adam üçün daha doğrusu pis ola bilməz. Onun üçün də yaxısı da var. Deməli, əgər mən hamı üçün pisəmsəm, günah mənim özümdədir. Problemi özümdə axtarmaq lazımdır. Mən buradan hamıya müraciət eləmək istəyirəm ki, onun köməkli eləmək istəyirəm, onun yerini deyənlər var idi, o birisi var idi. Bax, Məlahət xanım Ucar rayonundadır. Kim istəyir, geçsin, sahib çıxsın. Yardım eləsin, kömək eləsin. Biz nə prokuror deyirik, nə polis deyirik, nə obrisi deyirik. Hər şeyi həll edir dövlət. Sadəcə biz işıqlandırırıq, göstəririk, bax budur. Ucar rayonun adiyyatı, orqanlarda da biz bunu göstərdik. Sosial, bir çox şey eləmək istəyirdik. Gücümüz çərçivəsində, bizim gücümüz də xanımı qanə eləmədi. Nə isə?